Noyabrın ilk 10 günlüyündə Azərbaycanda və dost ölkələrdə qələbəmizin 1-ci il dönümü. Zəfər günü müxtəlif səpkili bayram tədbirləri ilə qeyd edildi. İstər ölkədə, istərsə də xaricdə təşkil olunan tədbirlərin miqyası və səviyyəsi qələbəmizin necə böyük əhəmiyyət daşıdığının birbaşa göstəricisi oldu. Çox əlamətlər haldır ki, Azərbaycanın böyük zəfərinə miqanə qalmayan dövlətlərin paytaxtlarında və böyük şəhərlərində prestijli məkanlar ölkəmizin dövlət bayrağının rənglərinə boyanmaqla həmrəylik nümayiş yaşandı. Ancaq təəssüf ki, bu sözləri Azərbaycan diasporunun nisbətən güclü və çoxsaylı olduğu bütün ölkələrə şamil etmək imkan xaricindədir. Təsəvvür edin ki, 8 Noyabr zəfər günü Avstraliyadan Amerikaya qədər onlarla ölkədə qeyd olunduğu halda, Rusiyadakı soydaşlarımız bu bayramı görməzdən gəldilər. Əslində soydaşlarımızın ən çox yaşandığı xarici ölkələr sırasında Rusiyanın öndə gəldiyini nəzərə alsaq, mənzərə tam fərqli olmalı idi. Rusiya ilə bağlı cüzi istisna bundan ibarətdir ki, Zəfər günü yalnız Rusiyanın Yekaterinburq şəhərindəki konsulluğumuzda çox yığcam formada əməkdaşların və mühafizəçilərin iştiraki ilə qeyd olunub. Yençiqazın əldə etdiyi məlumata əsasən, Rusiyadakı soydaşlarımızın Zəfər gününə bu qədər laqeyd yanaşmaları heç də səbəbsiz olmayıb və bu hardasa məcburiyyətdən irəli gələn passivlik kimi qiymətləndirilə bilər. Nə qədər acınacaqlı olsa da, Rusiyadakı Azərbaycanlıların 8 Noyabrı görməzdən gəlmələri Moskvadakı səfirimiz ictimai rəydə Rusiyanın Rusiyadakı səfiri imici qazanmış. Polad Bülbüloğlu'nun xidmətidir. Daxil olan informasiyaya görə, məs. Polad Bülbüloğlu Zəfər günü ərəfəsində Rusiyadakı diaspor liderlərinə xəbərdarlıq edərək, onları hər hansı bayram tədbirlərinin təşkilindən çəkinməyə çağırıb. Başa-bəla səfir hətta onları şantaj edərək, bayramın qeyd olunması üzündən problemlərlə üzləşəcəkləri təhdiddə, səfirliklərin onlara heç bir yardım göstərməyəcəyini deyib. Səfirin bu təhdidini nəzərə almamağın onlar üçün ciddi baş ağrısına çevriləcəyini hesablayan diaspor liderləri də 8 noyabr Zəfər hər gününü sükutla yola veriblər. Göründüyü kimi az qala hər addımda Azərbaycanın milli maraqlarının qorunmasına deyil, pozulmasına çalışan Polad Bülbüloğlu'nun sayəsində Zəfər günü Rusiyada görməzdən gəlindi. Təbii ki, Azərbaycanda işğalçı ermənilərlə münasibətin getdikcə pisləşməsindən çox narahat olan Bülbüloğlu'nun səfir olduğu ölkədə başqa nəticə gözləməyə dəyməzdi.